Azərbaycanlı ekspert, Cənubi Qafqaz politoloqlar klubunun rəhbəri İlqar Vəlizadə Axarazın redaksiyasına 1987-ci ilin SSR atlasında qeyd olunmuş avtomobil yollarının xəritəsini təqdim edib. Erməni tərəfi açıq-aşkar faktları radd edərək, regionda avtomobil yollarının açılmasının nəzərdə tutulmadığını deyir. Aşağıda təqdim olunan SSR avtomobil yollarının atlasıdır. Orada Naxtova müxtar respublikasını Azərbaycanın qalan hissəsi ilə birləşdirən 324-cü avtomobil yolu dəqiq göstərilmişdir. Faktlarla sübut edilir ki, İrvanın istinad etdiyi Ermənistanın qlubusu aktuallığını itirib. Ermənilərə coğrafiyanı köhnə sınaılmış kartlar üzrə öyrənmək lazım gələcək deyə Vəlizadə qeyd edib.